Qocaçılar, salamlar, necəsiniz? Biz Swift proqramlaşdırma dilini öyrənməyə davam edirik. Beləliklə, Swift davam edirik, getdik. Biz davam edirik. Next page. Və burada da indi bu saat əgər görün nə tur gəldi mənə. Mən həqiqətən də belə heyranam bu turlara. Run eləsəm dəyişəcək yerini. Yox, hərdən belə run eləmək lazımdır ki, bilim nədir, nə deyil. Və fikir verin, ha, burada bir əsas detala fikir verin. Deməli, sağı da, solu da onun əslində eynidir. Sadəcə birində gem collect eləyəcək, opsində isə toggle switch eləyəcək. Bir maraqlı bir oxşarlığa baxın. O gemləri burada qoysaydı, deyədim, biraz fərqlidir. Düzdür, bu iki dənəsinə qoysaydı, yenə də biz bir şey eləyirdik. Amma görün, ha, demək olar ki, işin özü, özəyi çox maraqlıdır. Şəkil gözəldir. İndi düşünmək lazımdır. Ay Allah, nə eləyək? Və bura baxıb bir fikrə gəlmək lazımdır. Mən burada hər ikisi üçün bir oxşar addımlar tapmalıyam. Özə fikir verin ki, deməli, mənim burada yandırıb söndürənim üçün maniyyə yoxdur. İkinci maniyyə yoxdur. Amma burada var. Çox maraqlıdır. Amma mən nə görürəm və yaxud da ki, nə eləməliyəm? Mən düşünürəm ki, mənim addımım deməli, Rubinlər üçün ayrı olmalıdır, yandırıb söndürənlər üçün ayrı. Düzdür, burada da belə bir şey deyir. Amma elə görünür ki, bunların addımları eyni deyil. Mən belə eləyərdim. Deməli, onsuz da götürmək lazımdır. Heç buradan tərpənmərəm, qabağa getmərəm. Qabağa gedib nə eləyəcəm? Mənim işim, deməli, çox maraqlıdır ki, mən bura gələndə nə olacaq? Baxın, buradan lab götürdüm. Gəlin deyək ki, funk move, düz yazaq, move for gems. Yəni, rubinlər üçün ancaq hərəkətlərimi təyin etmək istəyirəm. Və burada çox maraqlı bir şeydir. Mən dönsəm sağa, düzmü, üzü bu tərəfə. Deməli, iş nə olacaq? Mənim üçün iki dənə qabağa yer yoxdur, qayıdır. Gəlin, belə də eləyək. Deməli, dönməyinə dönəcəm də, amma biz necə? Gəldi, götürdü. Oxşar nə var? 1, 2, 3, belə, belə. 1, 2, 3, belə, belə. 1, 2, 3, belə, belə. Yaxşıdır. Burada da Q hərfini yaşatmaq olar. Olar. Yəni, dönəcək sağa və başlayacaq move forward. Gəlin elə belə deyək. For x in, deməli, 1, 1, 2, 3. Move, yox, 3 yox. Deməli, dönəcək. 1, 2, 3, 4. 4 dənə əslində mənə lazımdır. Mən düşünürəm ki, burada 4 dənə eləsəm ən yaxşıdır. Move forward, move forward deyəcəm. Və əgər deyəcəm ki, is, deməli, if is blocked, if is blocked, turn around. İndi bu dəfə turn around yazmıram. Birbaşa istəyirəm hələ burada belə bir şey eləyim. Turn left, çünki bunu hələ yoxlayacağım. Doğrudan həqiqətən işləyir ya yox. Turn left, hər fasonda yazıram. Əsas odur ki, mən sizə bundan qabaq turn around-u da göstərdim, elədim. Hər növünü yazıram. Deməli, nə eləyəcək? Qayıtmalıdır və yenə də move forward eləməlidir. Mən belə başa düşürəm. Gəlin, bunu bundan sonra yazım hələ ki, mənə belə rahatdır. Və eyni zamanda, bunda da nizam intizam yoxdur da. Və eyni zamanda if is on gem, collect gem, collect gem. Bu qədər. Mən sadəcə yoxlamaq istəyirəm və for x in 1 2 1 2 3 3, belə bir şey deyim və move for gems. Bilməm sözün açığı nətər işləyəcək ya yox. Hə, bir də ki, eyni zamanda o ilk birinci dönməlidir sağa bu işi başlamaq üçün. Düzdürmü? Yadınızdadırmı? Və run edək. O dönməli sağa götürdü, gedənmədi. Aha.
Məndə məsələ ondadır ki, mən iki dəfə qayıtmalıyam. Mən burada deməli 1-2 və mən 4 dəfə hərəkət edirəm. Mən 4 dəfə hərəkətim bu qədər uzaq məni gətirdi. 1-2 Yaxşı, bunu 3 dəfə eləməyək. Stop, mən başa düşdüm. Stop. Bir dənəsini hələ ki eləyim. Hələ dövrü, yəqin mən bu dövr hələ ki mane olur. Move 4 gems. Bir dəfə. Çünki mən hələ sağa dönməmişim. Hələ sağa da dönməliyəm. Aa, əla. Bura gələndən sonra onun işi həm də turn right. Düzdürmü? Və move forward. Söhbət burdan gedir. Hə, və burdan sonra onsuz da dönəcək. Bir fikir verin. Elə bu, bunun içinə ata da bilərəm. Ay, nə gözəl. İndi buna ehtiyacım yoxdur və yoxlayaq görək ki, necə işləyər belə halda. Dönəcək, onsa yenə də orada dönəcək. Və nə gözəl və nə möhtəşəm. Əla düşünüldü. Super, çox gözəl, həddən ziyadə gözəl, nə deyimi? Tamam, indi mənim start nöqtəm başlayır. Buradan deməli sözü gedən bu deməli elementlərim üçün. Burada da yenə də Q hərfi olacaq, amma o dönməli olacaq. Burada 100% o dönməli olacaq. Yəni gəlin bilə-bilə deyim ki, turn left və turn left. O bunu eləməlidir onsuz da və onun üçün də funksiya yazaq. Özü də kopyalamayaq. Neyniyək? Təzdən yazaq. Deyək ki, funk və deyəcəm move for switch. Switch. Əla, məncə belə daha gözəl oldu. Funksiya yazmağı da öyrənirik. Funksiyanı harada tətbiq edəcəyimizi öyrənirik. Funksiya yazarkən niyə onu tətbiq eləmək istəyirik öyrənəcəyik. İçi nə ilə dolu olmalıdır, onu görürük. Və indi bu saat hesab edin ki, o dönüb. Üzü artıq bu tərəfədir. O nə eləməlidir? Yenə də irəlləməli. Move forward. Və hadisa səhvim varsa onu düzəldəcəm. Move forward deyəcəm. Bir dənə qabağa gedir. Sonra o yenə də sağa dönür. Turn right. Və gedəcək yenə də döndü. 1, 2, 3, 4. Yenə də söhbət gedəcək. 4x in 1, 2, 3 və 4. Belə bir şey burada deyəcəm. Deməli, burada mən artıq deyəcəm ki, if is on, deməli, fikir verin, yəni aşağıda o mənə göstərməsə də, mən əvvəldən bilirəm ki, bunlar is on closed, fikir verin, siz yazanda çıxmayacaq, bu normaldır, yəni bu biliklər bir də bəlkə də yox, çox böyük ehtimalla mən tez başladım o start coding-i, yəni bir də sonda gəl çıxmaq lazım idi, amma is on closed qarşıma çıxmır onu görür ki, hələ bu etapda onu mənə təqdim etmirlər, vermirlər. Amma mən ki bilirəm, sistemin içində bunlar var və yaşayır. Mən ondan istifadə edə bilərəm. Mütləqdir mi ki, o mənə aşağıda desin? Baxın, bundan qabaqki videolarımda, hesab edirəm, 3-cü, 4-cü, 5-ci hissələrdə çox çalışdım onları istifadə edəm. Yanlış bəlkə də çağırma cəhd eləmişəm. Cəhd edərkən yanlışlarım olub deyə işləməyib. Baxın, indi işləyir. Yəni, ən azı görürəm ki, ya doğrudan o vaxtları icazə yox idi istifadə etmək, amma indi açıqdır, mən istifadə edə bilirəm. Və deyəm, əgər bağlının üzərindəyimsə, məhz o zaman deyəcəm ki, toggle switch. Bu qədər. Və mənim işim nədən ibarətdir? Is blocked. Is, öyrəşmişəm, if is blocked. Və yəqin ki, həmişə belə eləyirdim və mən error alırdım. Onu düzəltməyə də heç ağlımdan da keçirmədim ki, bir mötəzələri yığışdıraq, belə baxaq. Bəlkə bunun özü elə deməli, mötəzəsiz yazılandır. O da ola bilər. Belədir ki, praktikadır. Bunların hamısı praktikadır. Mən əvvəldə də demişəm, zərrə qədər Swift dilini bilmirəm, amma proqramlaşdırma nədir bilirəm. Onu burada tətbiq edirəm. Deyirəm ki, əgər belədirsə, turn left və
turn left. Bu qədər. Mən düşünürəm ki, bunu da elədim və mənə düşən vəzifə bir də move forward eləməkdir. Move forward. Demə nə edir? Cody dönüb üzü bu tərəfə. Düzdürmü? Düz gedir. Sağa dönür. 1, 2, 3, 4. Düzdürmü? Sonra iş bitti. Turn right. Sağa dönməli. Və turn right. Gəldi bura. Sağa dönməli. Və yenə bir dənə qabağı, iki dənə sağa. Düşünürəm ki, düzdür. Amma neyniyək? Bu funksiyanı da çağıraq. Nəyəsə düz eləmədim. Burada bir məsafə verək. Və burada da deyək ki, move for switches və run edək. Görək ki, indi bu saat işləyəcəkmi mən dediyim fasonda. Yəni, biz necədir? Hər bir işdə alqoritm, eynilik, nə bilim, rahatlığı düşünmək lazımdır. Və indi bu saat babu gədir. Aha, super. Və bundan deməli, mən bir dənə də yaza bilərəm. Hətta üçün birdən yazım və run edim. Bu mənə çox vacibdir. Mən düşünürəm ki, belə şeyləri tapdıqsa, belə bir yöntəmləri, çıxışları, ideyaları, alqoritmik hərəkətləri tapdımsa və gəl-gədə gələcəkdə funksiya nə üçündür, dövrləri daha harda istifadə edə bilərəm, öyrənib bilə biləcəm. Və unbelievable, inanılmaz, möhtəşəm, düz deyir, bir mənalı olaraq düz deyir, mən ondan razıyam. Amma baxın, burada nə qədər özümü təkrarladım. Mən gələcəyin proqramçısıyam. Düzdürmü? Yəni, mən belə də yaza bilmərəm. Nə mənə də belə yaza bilmərəm? İlk birinci kodu bərbat, yəni qarışıq halda yazırsan. Bu normaldır. Hamımız bunu yazırıq. Belə də yazmalıyıq. Amma sonra içində səliqəni yaratmaq lazım. Mən əvvəllər çox bərbat yazırdım. Hətta belə yazanda deyirdim, Swift-i yaradanı axtarım da gəlsin görüm kimdir. Amma indi elə deyil. İndi biləm ki, mən tələsmişəm bəlkə də. Hələ bu kodu yazarkən çox şey, çox bir elementə təkrarçılıq deməli addımlarına yol açmışam da. Yəni biləm ki, aradasa dəfələrlə eyni şey təkrar eləmişəm və bunu düzəltmək lazım. Bu qeyri peşəkar bir addımdır ki, bir kodun sənin neçə yerdə eynilik təşkil edir, onu funksiyaya salsan daha yaxşı. Sabahsı gün nəsə düzəltsən, bir yerdə düzəldəcəksən. Bir fikir verin ki, mənim bu hissə dəfələrlə təkrarlanır. Düzdürmü? Burada da təkrarlanır. Ondansa deyərəm, geriyə dön, yəni funk. Məncə ən yaxşı budur. Funk, turn around və elə burada deyərəm ki, hər şey düz yazsam, hər şey gözəl olacaq. Bunu buradan götürürəm, atıram bura və artıq deyirəm ki, bunun əvəzinə turn around olmalıdır. Bunun əvəzinə turn around olmalıdır. Və burada sadəcə deyəcəm turn around. Və üstəlik də ki, aydın məsələdir ki, mən burada elə for istifadə etsəm ən super söhbətdir. 1, 2, 3. Öyrəşməmişəm mən bunun dövrünə, öyrəşməmişəm bunun sintaksisinə. Amma çox yazmaqla öyrənəcəyik də, başqa variantı yoxdur. Mən sizlən bu rubrikanı ancaq proqramlaşdırmaya marağı olan, onu da elə Swift-dən görən kəslər üçündür ki, baxın, birincisi, bundan qabaq proqramlaşdırma praktikası olan indi necə yazardı? Bu bir. Və yaxud da ki, kod yazmaq istəyirsən, düzdürmü? Nasıl mən kod yazıram yaxşı pis? Amma yenə də hər şeyi əlimlə, dəfələrlə yazıb düzəldirəm, düzdürmü? Bu videoda göstərirəm ki, istəyirsən peşəkar ol, istəyirsən təzə başlayan ol. Yaxşı kod yazmaq istəyirsən, çox yaz. Həddən ziyadə çox yaz və mən burada deyəcəm, elə bu funksiyanı gəlin bir dənə də run eləyim, görüm hər şey yaxşıdırmı və getdik. Deməli, run eləmədim mi? Ha, elədim. Bir saniyə. For turn around. Mənə qoymur mu icra eləyim? Bitti mi icra imkanı? Belə bir şey mi olar? For bir saniyə, heç nə demirəm. Funksiya yazdım. Deməli, switch üçün. Heç bu yoxdur.
run eləsəm, daha mənə run eləmək icazə vermir. Belə şey var. Çox maraqlıdır. Bilmirəm nəyə görə. Mənim burada səhvim yox. Səhvim olsa deyərdi mənə. Amma daha... Yoxsa yeni bir şey var. Yox, yoxdur. Nədənsə mənə icazə vermir bunu. Bir icra eləyim, bir baxım görüm necə yazdım, nə yazdım. O məndən incidi deyəsən. Konkret. Deyəm, görmə, mən bunu bağlayıram. Run fast. Ha, yox, bu deyəsən tamamən istəyir ki, mən keçim... Aa, demeyin ki, bu qutardı. Demeyin ki, ümumiyyətlə hər şey qutardı. Ola bilməz. Bu mənim debugumdur o heç. Run faster. Tamam, next. Daha nədirsə, bir sözdən göstərdim ki, funksiya var. İçində yazmaq lazımdır. Amma nə qədər cəhd elədim, alınmadı. Sizdə alındısa, mənə xəbər edin ki, bilək ki, bu nədir. Beləliklə, növbəti maraqlı bir etap. Görək ki, burdan bizdən nələr istəyirlər. Burada da eyni addımları tapmaq lazımdır bir mənalı olaraq. Və mən düşünürəm ki, əslində bunların hamısı super formada özünü təkrar edir. Baxın, 3 xət və bir dənə burada, 3 rubin bir dənə burada, burada da 3 dənədir. 3 rubin burada, 3 rubin burada. Əla! Bu nə deməkdir? Bu nə deməkdir? Bu nə deməkdir? Yaşıldan. Hə, fikir verin. Mən nə etməliyəm? Hər dəfə ortaya gələcəm. Baxın, burdan başlayanda ilk ortaya gələcəm. Bu üçünü yığmalıyam. Yığandan sonra gedəcəm yaşıla. Yaşıla gedən kimi yenə üçlüyü, yəni yenə rubinları ortadan görəcəm. Sonra gələcəm bu rəngə yenə də ortadan. Düzdürmü? Və gələcəm bu tərəfə yenə də ortadan. Hə, bu məsələni həll elədim. Yəni, sözü gedən oxşarlığı mən burada addım-addım tapdım. Qaldı bunu bircə yazmağa. Mənə burada da əslində turnaround lazımdır. Gəlin, indidən deyim ki, funk turn around onsuz da geriyə dönməlidir. Bu bir mənalıdır. Bunu attım. Bura, bu nədir belə? Elə bildim, iki dənə turn left-im var. Bəyəkindən. Tamam, elə də yazım turn left və turn left. Turn left. Əla. Geri dönməni həll elədi. Bu bir funksiyamın biri hazır. Və mənə lazımdır ki, mənə nə lazımdır? İki dənə qabağı geriyə, üç dənə geriyə gəldi mi? Yəni, nə eləyəcək? Bir, iki, bir. Burada da bir əslində deyinəməliyəm. Burada da əslində bir qanun varsa onu həll eləməliyəm. Mən burada elə eləməliyəm ki, eynilik olsun. Özdə məncə belə eləyərəm. Baxın, bir adım qabağa, bir adım sola. Sonra geri döndüm, yenə bir adım qabağa, bir adım sola. Döndüm, bir adım qabağa, bir adım sola. Əla, bir adım qabağa, bir adım sola. Əsas da budur. Gəlin, funk deməli buna nə ad verək ilahi move deyək ki t move t belə bir şey sanki t kimi gedir az qala burada bunlar t kimi düzülüblər t hərfi kimi və mən nə deyəcəm mötərizəsini də yazaq və mən nə deyəcəm əslində o nə ilə məlidir bir dənə qabağa düzdür mü? Move forward sonra turn bir dənə qabağa sola bir dənə qabağa sola sonra yenə move forward qabağa və eyni zamanda turn around döndü mü? Bu genə işləyəcək ya da bu bundan artığına ehtiyac yoxdur bir mənalı olaraq Bu, əsas bir məqamdır. Bunu həll elədik. Gəlin, deyək ki, for x nə deyəcəm? For x ya da bir dəfə çağırım hələ. Move t. Move t. Belə bir şey.
Yəqin ki düz yazdım. Move T. Bəli. Buna bir baxım görüm ki hələ düz mü yazdıq? O nə etməlidir? Dönür. Əla. Bundan neçə dəfə eləyəcək? Düz yazmışdım. 4x in 1 b 2 3 belə bir şey. Sadəcə yoxlayıram. Həmişə yoxlamaq lazımdır. Başqa variant yoxdur. Yoxlayıb baxıb öyrənmək lazımdır. Əla. Və turn around. Baxın burada bir məqam oldu. Məndə o nə etmədi? Məndə elə bu əsas məqamdır. Gəldi, döndü, gəldi, döndü və gəlib dayanmalıdır. Və gəlib dayanmalıdır. Bu o deməkdir ki, bu hissəni burdan götürsəm, onu burdan versəm nə olar? Okay? Gəlin deyək ki, iki dəfə eləyirəm hələ ki. Run. Bu məqamı görmək lazımdır. Götürdü, getdi, götürdü güyə və bir də move T. Belə bir şey çox istəyirəm görüm. Bir fikir verin ki, necə bir-birindən asılı bir məqamdır. Götürdü. Nəsə düzələnmədim. Bir baxaq görək. Bundan aşağıda mı yazmaq istəyirdim? Mən yadımdan çıxdı. Gəlin bir də baxım. Deməli, götürdü, döndü. Tamam. Bax, budur. Budur mənim işim. Bir fikir verin ki, bunu buradan götürürəm. Növbəti funksiya. Növbəti funksiya. Func get gems pattern. Belə bir şey yazacağım. Və elə həmin dediyimi bura atacağım. Bir mənalı olaraq. Və hətta move forward da deyəcəm. Bu qədər. Gəlin bir yoxlayım, görüm ki, hələ bu tərəfdən çıxa biləcəmmi? Yəni, get gem pattern. Gems. Get gems by pattern. Niyə də yox, qoy daha qəşəng ad olsun. Və run eləyim, görüm ki, hələ neyin yer. Əsas odur, getdi, gəldi, getdi, gəldi. Və gedib əslində portala girməlidir. Əla, və həmin şeyi yenə eləyəcək. Xəbəriniz varmı? Gəlin bunu bir dənə yoxlayaq. Run eləyək. Bilirsiniz, baxın, mən bu funksiya, iki funksiya, bu bir naxışdır, bu bir toxumadır. Burada əməlli başlı xalçaçılıqla məşğuluq, proqramlaşdırmada xalçaçılıqla məşğuluq. Mən sizə bunu boşuna göstərmirəm. Mən həmişə deyirəm, funksiyanı yaza bildinsə, OOP sənlikdir, yəni ümumiyyətlə proqramlaşdırmanın 50% həll etdin deməkdir. Baxın, görün necə maraqlı bir şeylər burada baş verdi. Bir komponent, başqa bir funksiya var, bu üçünü özündə birləşdirir. Başqa bir dənə funksiya olacaq, bununla işləyəcək. Amma sabahsı gün nəyəsə düzəltmək olursa, desələr ki, qardaş, bunun sağ ayağı işləmir də. Deyək ki, bunun sol ayağı işləmir, sola yaxşı dönəmir, sağa dönür. Tamam mı? Görün, ha. Mən nə edərəm? Mən turn around-um olmasaydı, bu turn around-da haralarda yoxdur. Burada var, nə bilim, yenə olsaydı bir yerdə var idi. Amma mənə deyirlər ki, qardaş, bunun sol ayağı işləmir yaxşı, sağa yaxşı dönə bilir. Tamam. Turn right və turn right. Amma görün, harda dəyişdim? Bir yerdə. Düzgün yazanda koda təsir olmur. Hər hansı bir problem çıxdısa, onu bir yerdə yazıb, amma dəfələrlə çox yerdə istifadə etmirsənsə, bil, həmin o bir yerdə düzəlsən, dəfələrlə çox yerdə eyniliklə düz işləyəcək. Super. Əla təşkil olundu. Bu da o deməkdir ki, biz düz yoldayıq. Amma indi bunu qaytarım. Sizə sadəcə göstərirəm ki, nəyə görə biz bu komponentləri ayrı yaşadırıq. Mən bunu həll elədim. Buna söz yox. Və mənim işim nədir? Mənim işim hansısa yerdə collect eləməkdir. Və gəlin deyim ki, sadəcə burada desəm ki, if is on gem. Hələ ki, çox fikir verməm, düz mü yazıram, düzgün yerdə mi yazıram. Amma sadəcə başlayayım, collect gem. Və baxaq görək ki, aha, tamamilə doğru. Şansı bir dəfəyə düşür, dönür. Mən elə də bildim. Yəni, yazdığım yer o deyil. Və mənim işim o funksiyanı
hər dəfəsində çağıranda. Baxın, elə məqsəd burdadır ki, indi hər şey düzgün elədim, düz ən axırıncaya gəlib burada hələ yığmadım, onu indi bu saat təşkil edəcəm ki, ən sonuncaya da gəlsin. Amma bəs Rubini harda yığaq? Burada hansı hissədə düzgün yazaq? Mən onu hara atsam, əslində mane ola bilər. Gəlin deyək ki, onu elə bura atıram. Bir yoxlayayım da, bayaqki ilə bunun fərqi nədədir? Yəni, bu harda işləyir. Amma hər dəfə o tam mən istədiyim olmayacaq. O elə burada demək olar ki, həmin məqamdadır. Gedir, hərəsindən bir dənə götür. Bu o deyil. Bu o deyil. Mən yenə də istədiyim deyil. Baxın, burada qoya bilmirəm. Burada o deyil. Onda mən nə idim, ay Allah? Dövrdə çalışdım, bunun içində də yaşadım. Bu da o olmadı. Bəs nədir burada məsələ? Baxın, mənim işim burada demək olar ki, qarışıq məqama gəlir çıxır. Əslində, bura kimi çox maraqlı eləmişəm, qurmuşam, amma mənə lazımdır ki, burada problemi, baxın, problemi özün özünə səsləndirə bilsən, kod hazır. Bir mənalılıq, bu qanundur. Mən həmişə tələbələrimə onu deyirəm, problemi səsləndir, nədir sənə problemin, nədir sənə problemin, nə istəyərdin olsun. Birinci edə bilməsən, ayda yaxşı olardı ki, filan olsun, bax onu deyə bilsən ki, elə açar orada gizləni, özün deyə bilsən ki, ayda hər hərəkətində, ayda hər hərəkətində o gedib, harada hərəkət edir ha, harada addım edir ha, orada yoxlaya bilsən, nə gözəl olar. Tamam, bunu mən anladım. O hər hərəkətində eləmir. Hər T hərəkətində onu bir dəfə götürür. Mənə lazımdır ki, hər addımında. Ona görə mən başqa bir şey deyirəm. Ona görə turn around-dan sonra funk yazıram genə. Funk. Move and. And. Bax, elə belə yazıram ki, sonra funksiyanın adı Allah bilir nə olur. Collect. Belə bir şey. Və mən yazacağım move forward. Ona söz yox. Mən bir belə eləyəcəm. Əgər varsa götür. Və bir də belə. Hələ ki, heç nə demirəm. Hələ heç else, melsi yazmıram. Move forward. Mən birinci dərdimi həll eləməliyəm. Və bu ana qədər harada move forward var idisə, mən bundan dəyişirəm. Deyirəm, aha, bəlkə belə işləyər. Run edim. Birinci baxıram. Yəni, mən bilməliyəm ki, hər şey necə işləyir. Və haradasa nəyisə unutmuşam. Mötərizəni. Görürsünüzmü? Yaxşıdır ki, burada belə bir məqam var. Run eləyək. İnşallah ki, error eləməmişik. Addım edir, götürür. Addım edir, götürür. Addım edir, çalışır götürməyə. Və mən deyəsən, həll eləmişəm bu məsələni. Bir fikir verin ki, mən özüm-özümə dedim ki, ayda nə gözəl olardı hər hərəkətində. Hər hərəkətində. İndi siz fikir verirsiniz ki, hər move forward-ın qarşısına onda gələn mən bunu qoymalıydım. Hər move forward-ın. Okey, görün nə qəşən yazılıb. Görün xalça necə gözəl toxuyuruq. Bunu bacaran axtarırlar. Bütün proqramçılar, bütün şirkətlər deyir, problemi həll edib, onu funksionala parçalayıb, bunu yaza bilən lazımdır. Baxın, mən bəlkə də bu 6-cı, 7-ci dəfədir özümə təkrarlayıram ki, nə yaxşı bundan qabaq ki, ilk birinci learn to code 1-dən qabaq başqa bir hissəni keçdim. Burada fikrimdən keçən nə varsa burada təşkil edirəm. Özdə çox yüksək səviyyədə, nə mənada, o şey funksiya yazırım. Da bildim də funksiya nədir. Amma sizə mən göstərəm ki, funksiyalar parçalanmalıdır. Hərəsi bir iş görür, xırda iş görür. Xırda, sonra cəmləşir, olur əla bir zavod, fabrika. Əla olur. Və indi görün, nə yaxşı elədim. Mən özümə ləzzət elədi. Qaldı nə? Mən burada 2 dənə hərəkət eləmişəm, düzdürmü? Mən indi deyəcəm, sayı nə qədərdir? 1, 2, 3, 4, 4 dənə. Və funk start. Bu funk sözündə t nə gəzir? Function sözü yazıram, ona görə. Start və burada deyəcəm ki, for x in 1, 2 və bura 3 yazacam. Yox, 4 yazacam. Və neyinəyəcəm? Ay Allah, yəqin ki, budur. Bunu bura atacam və gedib start funksiyaya start verəcəm. Və belə yoxlayaq görək ki, nə alınır. Getdik.
Və bundan hamısı gözəl işləməlidir inşallah. Baxın, əla da gedir, hamısını götürür. Bu iki dənəsini götürüb, mən demişəm, 4 dənə ilə. İnşallah ki, hər şey düzdür və möhtəşəm, möhtəşəm. Görün, necə təşkil olunda, yəni mən istəyirəm ideyanı əldə eləyəsiniz, ideyadan yararlanasınız. Əla, bir dənə qabağa getməklə orada nəsə ona mani oldu. Move and collect. Baxaq görək ki, move and collect harada var. Yığdı, fantastic job yazıb, ona söz yox, hələ ki, təriflənməyə tezdir. Tezdir, amma bir şey var ki, o məndə o niyə elə döndü? Gəlin bir dənə də run edim. Gedir. Ən sonuncuda move var. Düzdürmü? Ən sonuncuda burada bir dənə də qabağı getmək var. Ona görə o belə bir hal. Aha. Çox maraqlıdır. Başlayanda aradan başlamışam. Bura. Sonra bura. Düzdürmü? Və bir dənə qabağı. Amma yenə dedim, təsəvvür edin ki, o canlıdır. Həqiqətən, yəni bunu tez keçmək olar, onda nə var ki, deyirəm, onu da flaş eləyəsiniz. Amma təsəvvür edin ki, o canlıdır. O oradan düşər. Bunun qarşısını almaq lazımdır. Amma necə? Və dediyim kimi, kod düzgün yazılmalıdır, məntiqi düzgün təmsil etməlidir, tələsib nəsə etməyə ehtiyac yoxdur. Nəsə buradan deyil, fantastik. Amma kod orada uca yıxılıb, şikəst olmuşdur. Bu o deyil, burada bir kontrol lazımdır. Gəlin onu düşünək və mən burada həmin anı gərək düşünəm. Biləm ki, bu niyə belə oldu? Burada əslində, buranı comment eləsəm, run eləsəm, görəsən nə olar? Bu məqam, yəni ki, onu qabağa aparan məqamdır. Baxın, elə run eləyim və görüm elə. Məncə, bu artıq şeyə gəlib çıxmayacaq. Sözü gedən, siz mənə deyin, portala gəlib çıxmayacaq. Hə, tamam. Əslində, artıq alqoritm qarışdı. Stop. Yox. Və mən yenə də run edim. Gördüm ki, onun həmin məsələsi deyil. Hə, mənim addımım düzdən başlayır. Hə, düz deyir. Mənim addımım bir dənə düzdən başlayır. Əla. Əla, deməli, məsələ ondadır ki, move tənənir. Sağa dönür. Baxın, mən istər-istəməz bunu gərək yoxlayam. Bir mənalı olaraq. Baxın, start deməklə deyil. Gəlin bu starta elə ki, komment eləyim. Ancaq bunu çağırım. Mən düşünürəm ki, bunu çağırsam daha doğru olar. Bir dənəsini görmək istəyəcəm. Mən run edim. Bir dənəsinin ancaq hərəkətini görüm. Gəlir. Gedir, dönür. Bax, bu bir addımdır ki, onu qabağa atır. Burada komment eləsəm, yenə yoxlasam, mənə bu çox vacibdir ki, onu aparan addımı mən görüm. Hə, və elə move and collect. Məsələ ondadır ki, indi mən bunu söndürmüşəm, çox maraqlıdır. Mən bunu söndürmüşəm, o nə etməlidir? O əslində dönüb, sonuncu hərəkətini görüb, düzdürmü? Və belə bir şey eləyib. Gəlin, mən sadəcə maraqlıdır ki, bunu bundan qabaq qoysam. Körüyüm də heç nə olmaz.
Çünki indi bu saat mənə vacibdir ki, onun addımında əgər fərqlilik lazımdırsa, yox. O artıq tamamen yolunu dəyişdi. Tamamen yolunu dəyişdi. Və mənə lazımdır ki, o bu qədər gedib götürəndən sonra bura gələndə o ən sonuncunu əslində götürməm mənə maraqlı tərəf bilirsiniz nədir? Yəni o burada durarkən şey götürmədi. Və bunu yəni bunu icra elədi də düzdürmü? Bunu niyə gedib götürmədi? Is on jam. Collect jam. Yəni məsələ ondadır. Mən bunu burada bilə komment eləyim. Hamı da komment olunmuş olacaqdır. Sadəcə mən maraqlıdır. İndi gedib götürəcək ya yox? Yox. Amma dönür. Əla. Əla. Bunu bilən mən həqiqətən görürəm ki, tərpənməyə baxan elə budur. Budursa, yenə də deyirəm, mənim xoşuma gəlməyən amil niyə götürülmür? Tamam. Çünki əla, sıra gərək düzgün ola. Başqa variantı yoxdur. Sıra gərək düzgün ola. Ki mən bir şey eləmiyim. Baxın, burada vaxtdır ki, düşünürəm ki, belə bir ideya olsun da, deyim ki, var jam count. Yadınızdadır, belə bir şey var idi. Sıfır deyirəm. Və burada ümumiyyətlə nə qədərdir? 4 olur da. 4 dənə 4. Yəqin 4 dənə olur burada. Düzdürmü? Burada da 4, burada da 4. Burada da 4. 16. Düzdürmü? Gəlin deyək ki, bax burada deyəcəm. Hərəkətində deyəcəm. Əgər bunu biraz itəliyim qabağa. Əgər jam count bərabərdirsə, bərabər deyilsə 16-ya, o zaman move forward. Belə bir şey istəyəcəm. Bura bir kontrol lazımdır. Və hər dəfə götürəndə də mənə lazımdır ki, jam count plus bərabərdir 1. Belə bir şey mənə ehtiyacdır. Və burada gedərəm starta, bunu yığışdırım. Gedərəm starta baxaram. Mənə lazım ki, ən sonuncuda addım eləməsindir. Yəni, bu məsələ həll eləmək lazımdır. Bu, proqramlaşdırma nə deməkdir? Alqoritmik olaraq yanaşmaq lazımdır. Kod yıxılmamalıdır. Bir mənalı olaraq. Bunu həll eləmədən sən nosunu hamısını yığdın, amma kod getdi. So, o növbəti tura keçədi, ala bilməyəcək. Və mən istəyirəm alqoritmik həllərə əl ataq. Deməli, və ən sonuncu... Budur. Əla. Baxın, görün ki, ən açar məqamında necə düzgün yazıb da, bir dənə də addım eləmədi. O da, baxın, harada yazdım mən onu ilahi? Baxın, daha yığıbsa, lazım olan say qədər yığıbsa, ümumiyyətlə də hərəkət eləmə. Ay, nə gözəl. Mən düşünürəm ki, proqramlaşdırmanı bundan gözəl şəkildə sizə də göstərə bilmərəm. Məncə, ən superi budur. Yəni, onsuz da biz hamımız kontrol deyə bir şey əlimizdə olmalıdır. Nə bilim, deyək ki, zəmbil, deyək ki, yumurta qabına 30 yumurtadan çox yığmaq olmur da, yəni olmaz da, boş yeri yoxdur, düzdürmü? Gəlir, 30-cu gələndən sonra hətta əlini gedib 31-ci yumurtaya heç əlini uzatmasın da. Əlini uzadır 1, əlini uzadır 2, əlini uzadır 3, amma 30-u qoyandan sonra əlini heç uzatmasın, götürməsin, yox, heç əlini uzatmasın. Nə eləmək lazımdır? Sayı 30 olanda əl uzatma funksiyası dayansın. Dəfsiyo, bu qədər. Bu da onun kimi bir şeydir. Bay, indi fantastik job öz üzərimə götürə bilərəm. Əla.